Bu şeir həyat yoldaşı Ramiya xanımın adından və oğlu Rəhimin adından şəhid major Əliyev Elçin Bayramoğlunun doğum gününə sərlənir. Bu gün ad günündür, gəldim təbrikə. Məzardan cənnətə təbrik göndərim. Sarılıb boynuna öpə bilmirəm. Mən səni geriyə necə döndərəm? 8 ay çox çətin, keşdail üçün. İnancı sənsizlik bükür belimi. Dizlərim saxlamır sənsizlik yükün. Qoyma yıxılmağa, gəl də dərimi. Ömrümün ən gözəl çağlarını mən. Səninlə yaşayıb bilmişəm elçin. Gəl yenə qayıdaq həmin çaqlara. Dur qarşıla məni gəlmişəm Elçin. Bax Elçin, yanımda kimi gətirdim. Oğlunun atasını təbrikə gəlib. Əvvəlcə gülüşü yoxdu üzündə. Atasını görməyib yaman kövrəlib. Rəhimin üzünə baxan zamanda gözləri danışır onun yerinə. Atasını dötməyə doymayan balan. Vax necə sarılıb şəkillərinə. 6 yaş nədir ki, bu yaşda sən oğlunu atasız qoyub getmisən. 8 il yanımda, canımdı oldu. De görüm sən məndən doyub getmisən. De görüm sən məndən doyub getməsən.